Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və bə videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da aprelin 9-u olan hava haqqında məlumat açıqlanıb. Bakı və Abşurun yarımadasında aprelin 9-unda hava şəraitinin dəyişkən buludlu olacağı, ara-bir tutulacağı, əsasən yağmursuz keçəcəyi göstərilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, gecəyə doğru bəzi yerlərdə az yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüzə rə bir güclənəcək. Havanın temperaturu gecə 12 dərəcəcəsdir, gündüz 14-17 dərəcəcəsdir. Bakıda gecə 10-12 dərəcəcə, gündüz 15-17 dərəcəcə olacaq. Atmosfer təzyiqi 1055 mm civəstundan 762 mm civəstuna düşəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında səhər havanın bəzi yerlərdə ara bir yağıntılı olacağı, təpəli ərazilərdə qar yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə şimşək çaxacağı təhlükə ترجمة